İranda koronavirus xəstələrini müalicə etdiyini iddia edən şəxslər tutulub. İranda sağlamlıq qaydaları və tədbirlərinə riayət etmədən xəstəxanalara girərək yeni növ koronavirus xəstələrini müalicə etdiyini iddia edən ruhaninin tutulduğu bildirilib. Murteza Kohensal ruhanisi Gilan əyalətində xüsusi ruhanilər məhkəməsinin qərarı ilə sosial mediada yayımladığı videolara görə həbs olunub. 2 həftə əvvəl sosial mediada yayımlanan görüntülərdə COVID-19 xəstələrinin heç bir qoruyucu geyim, maska və əlcək olmadan müalicə olunduğu Bender Enzeli şəhərindəki Şehid Beheşti xəstəxanasına girən Kohensal xəstələrin dodaqlarına bir maddə istifadə edərək İslami tibbi üsullarla müalicə etdiyini iddia edib. Görüntülər xalqın sərt reaksiyası ilə qarşılanıb və Səhiyyə Nazirliyi hadisədə iştirak edən ruhanilərə qarşı cinayət işi açıb məhkəməyə müraciət edib.